Salam, hər vaxtınız xeyir olsun. Müəllimlərin işə qəbulunun test imtahan mərhələsi sona etdi. Qarşıdan gələn sertifikasiya imtahanına hazırlaşan müəllimlər aşağıdakı əlaqə nömrəsi ilə əlaqə qura bilib qruplarımızdan yararlana bilərlər. 2022-ci ildə müəllimlərin işə qəbul imtahanına düşən bir neçə sualın izahını vermək istərdim. 1-ci suala baxaq. Sürət 100 metr, sürət güc qumbara atma, çeviklik topun səbətə atılması, dözümlülük isə sual işarəsi. Burda bir məntiq ardıcıllığı var. Buna diqqət yetirək. Sürət 100 metr sürətdə e, sürət hərəkət qabiliyyətində 100 metr nədir? 10-cu 11-ci sinifdə kiçik summativ qiymətləndirməyə aiddir. Sürət gücə baxaq, qumbara atma. Bu da 10-cu 11-ci sinifdə kiçik summativ qiymətləndirməyə aiddir. E, Oğlanlar da 700 qram, qadınlarda isə qızlarda 500 e, 500 qram. Çevikliq, topun səbətə atılması siniflər üzrə eynidir. Dözümlüc. Deməli biz burada dözümlü şərəşi qabiliyyətində 10-cu 11-ci sinifdə hansı kiçik summativ qiymətləndirmədən istifadə ediriksə, o cavabı götürməli. Doğru cavab D variantı, 2000 metr qaçış. 2-ci suala baxaq. Bunlardan hansı sürət qabiliyyətini inkişaf etdirir? A variantı 3x 3x10 metr qaçış. Bu çevikli şərəşi qabiliyyətinə aiddir. B variantı orta məsafəyə qaçış. Dözümlü şərəşi qabiliyyətdir. C. Uzaq məsafəyə qaçış. Bu da dözümlüyə aiddir. D variantı, tullanmalar, atmalar. D variantı sürətli hərəkət qabiliyyətinə aiddir. Doğru cavab E variantı. Qısa məsafəyə qaçış. Bunlardan biri qüvvə hərəkət qabiliyyəti, qüvvə qabiliyyətinə aid deyil. E, sualın şərtinə diqqət yetirərək bizdən aid olmayan sualcuq. A variantı. Qollar dayaqda gövdənin bükülüb açılması aiddir. Paralel qollarda hərəkətlər. Bu da aiddir. C variantı. Bir əllə dayaqda tək ayaq üzərində oturub durma. Bu da qüvvə qabiliyyətinə aiddir. D variantı. Turnikdə dartınma doğrudur. E variantı turnikdə sallanma yerlənmə. Yəni bizə lazım olan cavab E variantıdır. Qüvvə hərəkət qabiliyyətinə, qabiliyyətinə aid olmayan soruşur bizdən. Qüvvə hərəkət qabiliyyətinə aid olmayan variantı. E variantıdır. Mən burada D variantında turnikdə dartınma doğrudur dedim. Yəni o qüvvə qabiliyyətinə aiddir o məqsədlə. Iı, turnikdə dartmaq güvvə hərəkət qabiliyyətinə aiddir. Testimizin doğru cavabı E variantı. Turnikdə sallanma yerlənmə bu bədənin əylənmə qabiliyyətinə aiddir. 4-cü sual. Qədim Olimpiya oyunlarına nə aid deyil? A variantına baxaq. Qalib gəlinə zeytun budağı və dəfnə yarpağından hazırlanmış çeləng verilirdi. Bu aiddir. Qadınlar iştirak etmirdi. Doğrudur, qadınlara iştirak etmə icazəsi yox idi. C variantına baxaq. Başqa ölkələrdən idmançılar gətirilirdi. Yəni ə, testimizin doğru cavabı D variantı, başqa ölkələrdən idmançılar gətirilirdi. Yəni buna icazə verilmir idi. Burada Yunanlar iştirak edirdi. Qadınlara iştirakına icazə verilmir idi. Ancaq kişilər iştirak eləyirdi. Bundan əlavə qullar iştirak etmirdi. Bu testimizin doğru cavabı D variantı, üzr istəyirəm C variantı. Başqa ölkələrdən idmançılar gətirilirdi. 5-ci suala baxaq. Sağlam sümük iliyi və sağlam qan hansı vitaminə aiddir? Doğru cavab B variantı B12. 6-cı sual. Bu alət ancaq qadın idman gimnastikasına aidddir. Doğru cavab variantı, qimnastika tiri. Qimnastika tiri ancaq, E variantı gimnastikadir. Gimnastikadir ancaq belə deyim, e, dəstəli atışı idman gimnastikasıdır. E, sərbəz hərəkətlər həm kişidman gimnastikasında var, həm qadın idman gimnastikasında halqalarda hərəkətlər kişi idman gimnastikasına aidddir. Paralel qollar bu da kişi idman gimnastikasına aidddir. Doğru cavab E variantı gimnastika tiri qadın idman gimnastikasına aidddir. 7-ci suala baxaq. Atletikanın heptalon, yəni qadınların 7 növçülüyündə hansı növ üzrə yarış keçirilmə? Qadınların 7 növçülüyü 2 gün ərzində keçirilir. 1-ci gün 100 metr sədlərlə qaçış, yadroi tələmə, hündürliyə tullanma 300 metr məsafəyə qaçış, ikinci günsə uzunluğa tullanma, nizə atma, 800 metr məsafəyə qaçışdan istifadə olunur. İmtahan zamanı, imtahan zamanı müdavimlərə verilən sualların içərisində doğru cavab, yəni aid olmayan lövfə atma olub, variantların içərisində lövfə atma olub və o testin doğru cavabı olub. Yəni lövfə atma qadınların yeddi növcülüyünə aid deyil. 8-ci suala baxaq. Futbolda ofsayt oyundan kənar vəziyyət nə zaman qeydə alınmır? Futbolda künstdən zərbə zamanı oyundan kənar vəziyyət, yəni künstdən zərbə yerinə yetirərkən oyundan kənar vəziyyət qeydə alınmır. Yan xəttdən out-dan top oyuna daxil edərkən ofsayt qeydə alınmır, yəni oyundan kənar vəziyyət. Bir də qapıdan topu oyuna başlarkən oyundan kənar vəziyyət qeydə alınmır. 9-cu sual: Gemostaz nədir? Orqanizmin daxili mühitinin sabitliyi deməkdir. 10-cu sual. Tokyo 2020 yay Olimpiya oyunlarında gümüş medal qazanan idmançımız kimdir? Dəki 2020-də 3 gümüş medal qazanmışıq. Irina Zaretskaya, Rafael Ağayev və Hacı Əliyev. İmtahan zamanı sualın içərisində olan doğru cavab Irina Zaretskaya olub. Yəni doğru cavab olaraq yalnız o variantı veriblər. Rafael Ağayevlə Hacı Əliyevi doğru cavab kimi daha doğrusu sualın içərisində Ə, sualın içərisində o variantlar olmayıb. Doğru cavab Irina Zaretskaya olub. Sağ olun, hələlik bu qədər. Növbəti videolarımızda ə, geridə qalan 30 sualın izahını verməyə çalışacağam.